Salam hörmətli kanal izləcilərimiz, mən sizə bu günləri yeni tikilmiş 5 mərtəbəli binanın 5-ci mərtəbəsində. 1-ci mərtəbəsi obyekti, yaşayışın deməli bu mənzil 4-cü mərtəbəsi sayılır, axırıncı mərtəbədir. Gördüyünüz kimi girişləri səliqəli təmir olunub, bina tam yaşayışlı binadır. 2 otaqdır, 56.5 kvadratdan ibarətdir. Mənzilimiz təmirdən yeni çıxıb qaz soyu işıq var hal-hazırda bura qonaq otağıdır qanunlu 2 otaqdır təmirdə gördüyümüz kimi sələ gəlib təmir olunub pleyzə xəttinin yeridir burada kombi sistemi çəkilib bir şkaflı yataqdır, gördüyümüz kimi. Komanda əl işlərini görürük. 119 nömrəli marşrut gördüyümüz kimi tam buradan hərəkət edir. Qiymət də yaxşıdır, qanun kötağıdır. 56.5 kvadratdır, qiyməti 54.000 manatdan ibarətdir və də gördüyümüz kimi mənzilimizin giriş hissəsidir, koridor hissəsidir. Burada yerləşir yataq otağı. Burda da belə bir girişdə belə bir paltar asma məhsun belə bir şkafda yığılıb burda. Burda deməli santər qovçaqdır, şirqapsı qoyulacaq. Absorjor gördünüz kimi tam şəkildə quraşdırılıb. Və burda yerəşir mətbəx Məktəb mebelini burda gördüyünüz kimi buraşdırılıb. 2 soror 10 qalandırma sisteminə qədər. Və eyvana çıxışı var burdan. Bombiya aparatının yeri də burda, qazın sayğacıdır. Və gördüyünüz kimi də burda elə bir bayıra baxışı var. 119 nömrəli marşrut burdan hərəkət edir. Burada siz evinizi, mülkünüzü satmaq istəsənsiz, biz ilə əlaqə saxlayırsınız. Evinizi, mülkünüzü satmaqda sizə yardımçı ola bilərik. Tacirə görə binanın daim yaşayışlı binadan ibarətdir. Qaz, su, işıq daimidir. Hal-hazırda sənədi müqavilədir təzəvin olduğu üçün. Bu kiriş qabısı. Kanalımıza abunə olunsaz, videolarımızı bəyənirsinizsə, ki, yeni evlər mənzillər çəkiləndə sizə bildirişlər gəlsin, yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Bu günə bu qədər. Sağ olun.